confirmando se faz essa fotografia da cidade. E lá basta fotografia e danilha do mundo. Fechar. Fechadinha. Arco. Espera aqui. Riyaziyyatdan metod verildi və verilən tələbləri riyaziyyat çəkimi edəməlidir. İcazənizlə mən dəyini oxuyum. Riyaziyyatın tədrisi prosesi mərkəzləşdirilmiş əqli fəaliyyət olur. Riyaziyyatın tədrisi faktorları ilə pedagoji fəaliyyətin sintezindən ibarətdir. Belə ki, riyaziyyatın pedagogikası üç kateqoriyədə müəyyən olur. Birinci, riyazi məzmuna və təlim prosesinə daxil edilən ideya. İkinci, riyazi strukturlar və onların dinamizmi. Üçüncü, riyazi strukturların real strukturlara münasibəti və ya onların real həyatda tətbiqi. Birinci kateqoriya riyazi tərifini həm də psixoloji biliklərlə biliklərə sahib olmasına tələb edir. İkinci kateqoriya riyazi tərifini riyaziyyat müəlliminin riyaziyyatın tədrisində elmi və metodiki cəhdləri qiymətləndirməyi və fərqləndirməyi tələb edir. Üçüncü kateqoriya riyaziyyat təliminin sosial perspektivlərinin, yəni tətbiqlərinin nəzərə alınmasını tələb edir. Bu kateqoriyalar istehsalcı tədqiqat içində öz əksini tapacaq. Ümumiyyətlə, riyaziyyatın tədrisi fikrin strukturu, riyaziyyatın strukturu ilə yanaşır, həm də tədrisin məqsədi ilə müəyyən olur. Bu cəhətdən Baxşəliyevin tədqiq etdiyi problem, ali məktəbdə riyaziyyatın cəbri strukturlar vasitəsilə tədrisinə aid olmaqla, mahiyyəti etibarilə də psixoloji aspektlə bağlıdır. Belə ki, riyaziyyatın tədrisi metodikası təvəkkül strukturları vasitəsilə aparılır və bu strukturlar tələbələrə tanış olan riyazi strukturlara çox yaxındır. Məsələn, cəbri əməl anlayışının genişləndirilməsində riyazi strukturlarla təfəkkürün operasiya strukturları sıx əlaqada olur. Bu əlaqə müəyyən edilməsə, tələbə, yəni öyrənən həmin riyazi məzmunu dərk edə bilməz. Riyazi ifadələr üzərində aparılan əməliyyatlarda özünü göstərən dinamiklik təfəkkür əməliyyatları ilə bilavasitə bağlı olur. Belə ki, riyazi struktur ideyası riyazi tərif və ispatlarda çevrilmələrin daxil edilməsində mühüm olur. Riyazi struktur vasitəsində elementlərin müəyyən edilməsi, onların verilmiş sistemdə funksiyalarını ayırt etməyə imkan verir. Həqiqətən, elementin varlığı ispat olunursa, yenə müəyyən struktura müraciət edilir. Bu cəhətdən tədqiq olunan problem elmi, pedagoji, psixoloji tədqiqatlar və sırf bağlı olduğundan müəllif üç mənbənin hər birindən bacarıqla istifadə etməyə çalışır. Riyazi strukturların tətbiqi ilə orta və ya ali məktəbdə riyaziyyatın təliminin reallaşmasına aid görkəmli riyaziyyatçıların, məsələn, Piaget, Davıdır, Gamperin, Bet, Kattin, Nui, Diedonna və başqalarının tədqiqatları vardır. Lakin ali məktəbdə riyaziyyatın cəbri strukturlar əsasında tədrisi bir tədqiqat əsəri kimi olduqca aktualdır və xüsusən ona görə ki, hazırda interaktiv təlim metodlarının intensiv şəkildə tətbiqi, riyaziyyat təliminin səmərəli nəticə verməsində psixoloji amillərin nəzərə alınmasını zəruri edir. Şagird və ya tələbə riyazi qanunluqları aşkar etməyə çalışarkən, ona məlum olan riyazi strukturları tətbiq edərkən hərəkətləyici qüvvə kimi təfəkkür əməliyyatlarından da istifadə edir. Bu amillər rəy verdiyimiz dissertasiyada öz şərhini tapmışdır. Dissertasiyanın strukturu məlum olduğu kimi girişdən 4 sətirdən nəticələr və təkliflərdən ədəbiyyat sahəsindən
hüquqları. Dissertasiyanın birinci fəslində Ali Məktəbdə Riyaziyyatın Cəbri Hüquqlar əsasında təlimini, elmi, metodoloji məsələlərinə əsas olunmuş. Müəllif Ali Pedagoji Məktəblərin Riyaziyyat Fakültələrinə aid tədris metodik ədəbiyyatın problem baxımının təhlilini vermişdir. Bundan əlavə, riyazi strukturların cəbri strukturlar, münasibətli və yaxud tərkib strukturları və topoloji strukturlar. Riyaziyyat təlimi prosesində bunların rolu bu işlərdən əsas cəbri strukturların rolu və əhəmiyyəti göstərilmişdir. Məlumdur ki, Bourbaki-yə görə riyaziyyat elmi üç fundamental struktur əsasında qurulmuş. Cəbri strukturlar, tərkib strukturları və topoloji strukturlar. Müəllif o ikinci strukturları, yəni tərkib strukturlarını öz əsərində münasibətli strukturlar adlandırır. Problemin pedagoji-psixoloji cəhətinə gəldikdə qeyd etmək lazımdır ki, tələbələrin şüurunda riyazi strukturların formalaşdırılması təfəkkürün operator strukturlarının formalaşması ilə paralel aparılır. Birinci fəslin ikinci bölməsi universitetlərdə cəbri strukturlar əsasında təlimin metodoloji əsasları adlanır. Məlli burada psixoloji məsələlərin şərhinə daha çox yer verilmişdir. Üçüncü bölmə Ali Məktəbdə riyaziyyatın cəbri strukturlar əsasında təliminin psixoloji-pedagoji məsələlərdə həsr olunur. Burada da üç əsas aspekti qeyd etmək lazımdır. Məsələnin ümumi şərhi, riyaziyyat təliminin psixoloji əsasları, üçüncü, riyaziyyatın cəbri strukturlar əsasında təliminin ümumi didaktik əsasları. Yəni bu məsələlər birinci fəslində öz əksini tapmışdır. Dördüncü bölmə, universitetlərin riyaziyyat kursu üzrə tədris planları və proqramlarının problem baxımından təhlili adlanır və təhlil edilmiş və dissertasiyanın sonunda əlavələr kimi özünün müəllif proqramını təqdim etmişdir. Yəni, onun dissertasiyada işlədiyi metodika özünün təqdim etdiyi proqramı əsaslanır. Həmin proqramın mövcud, yəni ənənəvi proqramla əsas fərqləri göstərilir. Lakin ənənəvi proqramla müqayisədə bunların qarşılıqlı müqayisəsi sonda öz əksini tapılmışdır. Onu sonra məqd edirəm. Eksperiment haqqında məlumat edilir. Yəni bu tədqiqatın aparılma müddəti. Burada əsasən cəbr və ədədlər nəzəriyyəsi, fən kimi, həndəsə, fən kimi, riyazi analiz, fən kimi. Yəni bu fənlərin tədris proqramları təhlil olunmuş. Bölmənin sonunda müəllifin gəldiyi nəticələri tərəfdaş hesabına olar. İkinci fəsil riyaziyyatın nəzəri məsələlərinin cəbri strukturlar əsasında təliminin problemli etikası adlanır. Və müəllif qeyd edir ki, burada tədqiq olunan mövzunun məqsəd və vəzifələri, bunun hansı mərhələlərdə həyata keçirilməsi məsələləri təhlil olunur. Bu fəslin birinci bölməsi riyaziyyatın cəbri strukturlar əsasında təliminin məqsəd və vəzifələrinə və konkret İkinci bölmə, təlim prosesində varislik prinsipinin reallaşdırılmasıdır. Aydındır ki, varislik bir prinsip olmaqla riyaziyyat təliminin ibtidai siniflərdən başlayaraq ali məktəbə qədər bu prosesdə həmişə var və onun reallaşdırılması təlimin keyfiyyətini yüksəldilməsinə səbəb olur. Bu cəhətdən müəllif dissertasiyada həmin prinsipin mahiyyətini və onun reallaşdırılması məsələlərinə diqqət yetirilmişdir.